Rəngarəng kəlağaylar, mis qablar, milli rəmzimiz sayılan papaqlar, fərqli qabların üzərində tərtib olunan Azərbaycanın müxtəlif tarixi binaları Bakıya gələn qonaqların diqqətini çəkən əsas atributlardır. Bakıya ilk gəlişim deyil, daha öncə də şəhərinizi gəzmişəm. Bura çox gözəldir. Əsas da bulvarı, içəri şəhəri çox bəyənirəm. Bakıdan musiqi alətlərinin rəmzi olan suvenirlər, təsbihlər və Formula 1 ilə bağlı hədiyyələr almışam. Bu, müzik alətlərinin olduğu çərçivələrdən aldıq. Çox gözəl şəhərdir. Əsas da mehriban, qayğıkeş insanlarınız var. Bakıdan yadigar olaraq bu papağı aldım. Ən sevimli hədiyyəmdir. Bakını gəzməyə gələnlər arasında əcnəblərlə yanaşı illərlə vətənindən kənarda yaşayan həmyerlilərimiz də var. İçəri şəhəri görməyə, gəzməyə gələn istər xarici, istərsə də yerli vətəndaşlar bayram əhvalı yaşayır. Bu da onu göstərir ki, Bakı təkcə Formula 1 yarışına deyil, həm də böyük festivala, şouya ev sahibliyi edir.